Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağım iqtisadçı ekspert Natiq Cəfəridir. Natiq bəy, xoş gəlmisiniz. Xoş gəldiniz. Natiq bəy, elə istəyirəm ilk olaraq söhbətə başlayım. Ötən gün verilmiş qərarla bağlı unun və çörəyin qiyməti azaldıldı və bir növ tənzimlənməyə başladı. Doğru addım idi mi? Əslində, Azərbaycan 22 ildir bəyan edirdi ki, bazar iqtisadiyyatına keçir və liberal bazar iqtisadiyyatı dəyərlərinə və qanunlarına uyğun olaraq Azərbaycan fəaliyyət göstərir. Ən azından rəsmi mövqe belə idi. Və liberal, bu bazar iqtisadiyyatı qanunlarında qiymətin tənzimlənməsinin müxtəlif yolları var. Dövlətin müdaxiləsi də mümkündür. Amma bu, təbii insarçılar bazarda 33%-dən yuxarı bazar payına məxsus olan, bazar payına sahib olan istehsalçıların və yaxud da idxalçıların işinə müdaxilə etmə hüququ var. Bir də dövlət insarçıları var ki, onların qiymətini Tarif Şurası vasitəsilə dövlət tənzimləyir. Unun və çörəyin qiymətinin tənzimlənməsi isə ilk dəfədir ki, belə çox sərt şəkildə qarşıya qoyuldu və atılan addımın yeganə pozitiv tərəfi ondan ibarətdir ki, onu da qeyd edeyim ki, belə bir addım bir neçə dəfə olub Azərbaycanda. Əlavə dəyər vergisi ləğv olundu. Əlavə dəyər vergisi 18%-dir. 18% az bir rəqəm deyil. Ən azından bugünkü gündəki qiymətlərdə 18%-lıq bir endirim olması ehtimalı var. Sadəcə burada müxtəlif suallar meydana çıxır. İlk sual ondan ibarətdir ki, niyə Azərbaycan öz-özlüyünü buğda ilə təmin edə bilmir ki, idxal buğdasına möhtacdır və idxal buğdasının da əlavə dəyər vergisini ləğv etdikdən sonra qiymətinin ucuzlaşmasına ümid edir. Daha bir sual ondan ibarətdir ki, Azərbaycanda indi valyuta qıtlığı yaranır. Bu taxıl da valyuta ilə alınır. Əgər bir müddət sonra belə davam edərsə və manatın məzənnəsi yenidən dəyişərsə, onda xaricdən almış taxılın və onun qiyməti yenidən bahalaşacaq. O zaman dövlət yenə də mi müdaxilə edib qiymətləri tənzimləyəcək? Yəni, burada bir məntiqi qiymət qoyma mexanizmi olmalıdır. Məntiqi qiymət qoyma mexanizminin də əsasını maya dəyəri, çəkilən xərclər və iş adamlarının qazancı təşkil eləyir. Yəni, bütün bunların hesabladıqdan sonra unun və çörəyin qiymətində müəyyən bazar qaydalarına uyğun olaraq tənzimləmək olar. Tənzimləmək də mümkündür. Bazarın özü bunu edə bilər. Bazarda oyunçular çoxalacaqsa, bazara xaricdən taxıl və un gətirən oyunçuların sayı artacaqsa və rəqabətli mühit yaranacaqsa, o zaman əlbəttə ki, qiymətlərdə müəyyən dəyişiklik ola bilər. Amma o həddə qədər ki, xaricdən alınan taxılın və onun maya dəyərinə bu təsir göstərməsin. Yəni, bu valyuta ilə alınırsa, obrazlı desək, bir ton taxılı 100 dollara alırdılarsa qabaq, köhnə məzənnə ilə bu 105 manat idi, indi yeni məzənnə ilə, hələ rəsmi məzənnə ilə az qala 1 manat 60 qəpiyə yaxınlaşıb. Yəni, əgər bu məzənnə fərqi yenidən yaranacaqsa, qiymətin tənzimlənməsinə yenidən ehtiyac yaranacaq və bu da bazarda növbəti addımlar kimi qıtlığa gətirib çıxarda bilir. Yəni, Sovetdən qalma bizim təcrübəmiz də var. Dövlət və hökumət liberal bazar dəyərlərinə uyğun olaraq inkişaf edə biləcək bazar segmentinə müdaxiləri nə qədər çox edirsə, o bazarda ya qıtlıq yaranır, ya qiymətlər sonradan daha çox qalxır. Ona görə də bu addımın yeganə pozitiv tərəfi əlavə dəyər vergisinin ləğv olunmasıdır, amma problemlərin kökündən çözülməsinə mənim şəxsən əminliyim yoxdur. Yumurtanın da qiyməti salındı, bilirsiniz, göstəriş verildi bununla bağlı və hətta cinayət işi qaldırıldı da, deyilənlərə görə bir neçə nəfər də bununla bağlı həbs olunur. Yəni, cinayət məsuliyyətinə cəlb olunur. Buna münasibətiniz? Bilirsiniz, yumurtadır və ərzaq məhsulları Azərbaycanda tənzimlənən qiymətlər anlayışına daxil deyil. Yəni, bu insarçılıq deyil. Bazarda onlarla oyunçu var və bazarda olan oyunçulara sən dövlət olaraq və yaxud da hökumət olaraq qiymət diktəsi eləyə bilməzsən. Yeganə nə edə bilərsən? Dövlətin və hökumətin əlində müxtəlif mexanizmlər var ki, bu vergi güzəşləridir. Məsələn, yumurta istehsalçılarını bir illik vergidən azad etmək mümkün olardı. Vergidən azad olunmuş yumurta istehsalçıları da qiymətdə təbii ki, endirimə gedəcəkdilər. Yəni, bazar özü bunu tənzimləyəcəkdi. Onların xərclərinə gəldikdə isə Azərbaycan nə quş yemində, nə quş dərmanlarında istehsala malik deyil. Və quş yeminin də böyük bir hissəsi xaricdən gətirilir.
Dərmanların isə tamamı xaricdən gətirilir. Və bu xaricdən gətirilmiş məhsulların maya dəyəri dolların məzənnəsinə görə, manata nisbətən məzənnəsinə görə qalxırsa, təbii ki, quşçuluq fermalarının işçiləri də, yəni sahibləri də o qiyməti qaldırmalıdırlar və qaldırmağa məcburdurlar. Və bir müddət belə davam edəcəksə, əgər bu inzibat ancaq inzibati yolla tənzimləməyə keçiləcəksə, mən tam əminliklə bunu indidən deyə bilərəm ki, bir müddət sonra sadəcə məhsul qıtlığı yaranacaq və bazarda məhsulların satışının satışdan çıxacağına şahid olacaq. Bu yəni, da sahibkarlar öz mallarını bazara çıxarmaq. Əlbəttə, yəni çəkinəcəklər, həm də ki, sərf edəməyəcək. Yəni iqtisadi cəhətdən sərf edəməyəcəksə, heç bir qiyməti əmrlə uzun müddət saxlamaq mümkün deyil. Burada sonradan iqtisadi rıçaqlar və iqtisadi mexanizmlər, qanunlar işə düşür. İqtisadi qanunlar işə düşdükdən sonra heç kim öz malının, məhsulunun maya dəyərindən aşağı qiymətə sata bilməz, hətta maya dəyərinə də satmaz. Əgər bir insan, bir iş adamı pul qazanmırsa, bunun stimulu yoxdursa, o niyə bu işlə məşğul olmalıdır ki? Bir müddət sonra əksinə qıtlıq yaranacaq və qıtlıq bugünkü qiymətlərdən daha artıq qiymətlərlə bizim qarşımıza çıxacaq. Bu qiymətlərin azalmasına səbəb kimi regionlarda keçirilən sosial aksiyalar göstərirlər ki, bu aksiyaların nəticəsində qiymətlər aşağı salındı. Nə düşünürsünüz? Təsiri var mı? Müəyyən dərəcədə propaganda, təbliğat xarakterli bir addımlara bənzəyir və müəyyən dərəcədə insanların sakitləşdirmək üçün müəyyən fikir formalaşdırmaq üçün ola bilər ki, bu addımlar atılıb. Yəni bu, amma heç bir effekt verməyəcək addımlardır. Çünki ölkədə institusional köklü problemlər var. Və bugün qiymətlərin yuxarı olması, qiymətlərin qalxmasının səbəbi iş adamları deyil. Bizdə Sovetdən qalma yanaşma bugün də təəssüf ki, davam edir. Və bugün də işlə məşğul olan adamlara işbaz deyirlər. İşbaz pis söz deyil, işini sevən adamdır da. Bunun nəyi pisdir ki? Yəni, işlə məşğul olan insanlara şərait yaratmaqdansa, onları sovet terminləri ilə damğalamaq, onları həbs etmək, yəni yumurtanın qiymətini qaldırıldığına görə insanı həbs etməzlər. Yəni, bu mümkün deyil, absurddur. Yəni, bunu etmək düzgün deyil. Və bu aksiyalarında müəyyən dərəcədə aksiyalarda iştirak edən insanlara müəyyən dərəcədə sosial mesaj kimi ola bilər ki, bu qərarların verilməsində bunun da rolu olub. Amma o aksiya çıxan insanların sosial tələbləri, iqtisadi tələbləri tək yumurtadan və çörəkdən ibarət deyil. İş yerləri yoxdur, dolanışıq yoxdur, qazancları yoxdur və bu yoxsulluq həddi getdikcə artır, iş yerlərinin iqtisadi aktivlik azalır, gəlirlər azalır və insanlar gələcəkdə özlərini necə dolanacağı haqqında indidən təsəvvürə malik deyillər. Yəni bu etirazın kökündə duran gələcəyə güvənsizlikdir əslində. Dolanışıq problemləridir və gələcəkdə daha pis ola bilmə ehtimalıdır. Yəni bu nöqteyi nəzərdən təbii ki, bu yarımçıq addımların müəyyən dərəcədə ictimai fikri sakitləşdirmədə rolu ola bilər, amma qlobal olaraq heç bir şeyi dəyişdirmək iqtidarında deyil. Amma yəni iqtidar mənsubları eyni zamanda prezident adətən çıxışlarında 3 ayın yekunlarına həsr olmuş rüblik çıxışlarında o bildirirdi ki, işsizlik səviyyəsi hər dəfə bunu bildirirdi. Xeyli azalıb və yaxud da ki, yoxsulluğun səviyyəsi xeyli azalıb. Yəni, siz də deyirsiniz ki, regionlarda işsizlikdir. Yəni, hansı doğrudur, hansına inanaq? Azərbaycanda statistika çox təəssüf ki, siyasiləşib. Yəni, bunu artıq bilməyən yoxdur və beynəlxalq qurumlar belə Azərbaycan statistikasına həmişə güvənsiz yanaşırlar və alternativ mənbələr də yoxdur ki, alternativ hesablama rəqəmləri də yoxdur ki, buna uyğun olaraq Azərbaycanda müəyyən statistik göstəriciləri analiz edəsən. Məsələn, inflyasiyanı 4% elan etdilər keçən ilin inflyasiyasına. Bu, yəni məntiqə belə sığmayan bir rəqəmdir. Cəmi güya 4%-lıq qiymət artımı olub 2015-ci ildə. Bir ölkədə onun rəsmi manatı, yəni dövlət qiymətli kağızı manatı il ərzində 2 dəfədən çox dəyərdən düşürsə və 2 dəfə devalvasiyaya uğruyursa, ilk dəfə 34%, ikinci dəfə də 48%, az qala 2 dəfəyə yaxın dəyərdən düşübsə, necə ola bilər ki, həmin ölkədə inflyasiya 4% olsun? Yəni, bu mümkün deyil, nonsensdir. Yəni, bunu elan etməklə deyil ki, bunun elan etməyinin səbəbləri var, təbii ki, səbəblər də siyasidir. Dediyim kimi, statistika siyasiləşib, təəssüf ki. Həmin məntiqlə də işsizliyi hesablayıblar, həmin məntiqlə də ölkənin makroiqtisadi göstəricilərini hesablayıblar və indi də məlum olur ki, o makroiqtisadi göstəricilərdə, o işsizlik səviyyəsi də, yoxsulluq səviyyəsi də sadəcə obrazı desək, rəqəmlərlə rəqs etməkdən başqa bir şey deyildi. Yəni, rəqəmlərin aşağı çəkilməsi, makroiqtisadi göstəricilərin yaxşı göstərilməsi sadəcə kağız üzərində olub. İşsizliklə də bağlı eyni vəziyyətdir və onu da qeyd eləmək lazımdır ki, Azərbaycanda işsizliyi tətikləyən digər səbəblərdən biri həm regionlarda söhbət gedir, həm Rusiyada iş yerləri xeyli dərəcədə azalıb və bir hissə Rusiyadan qayıdıb geri, həm də Bakıda iş yerləri azalıb.
Yəni regionlar Bakıya axışırdı işlə təmin olunmaq üçün. İndi Bakıda iş dayanıb, dükanlar bağlanır, mağazalar bağlanır, tikintilər dayanıb. Əsasən də tikintidə çalışırdılar region insanları. İndi onlar məcburən geri dönməyə məcburdular. Çünki Bakıda çoxları kirayə işin qalırdılar. İndi o kirayə pulunu verməyə belə imkanları yoxdur. Ancaq geri dönərək heç olmasa kirayə pulundan azad olmağı düşünürlər. Yəni bu nöqteyi nəzərdən regionlarda sosial vəziyyət ona görə getdikcə ağırlaşır. Həm Rusiyadan gələn vəsait azalır, Rusiyada işləyən insanlar geri dönür və Bakıda işləyən insanlar geri dönür. Ona görə də o problemlərin kökündə rəsmi rəqəmlərin dediyi kimi güllük gülistanlıq yoxdur. Problemin kökündə real rəqəmlər var ki, təəssüf ki, real rəqəmlərlə ancaq bir indikatorla hesablamaq olar. Azərbaycan Respublikasının qanunvericiliyinə görə 3 gündən çox bir yerdə işləyən insanın sosial yığım kartı olmalıdır, yəni sosial müdafiə komitəsində. Rəsmi rəqəmlərə görə bizdə 1 milyon 700 mindən biraz yuxarı insanın sosial kartı var. Amma əmək qabiliyyəti olan əhalinin sayı 5 milyona yaxındır. Belə çıxır ki, əhalinin, yəni əmək qabiliyyəti olan əhalinin böyük bir hissəsi işsizdir. Yəni ən azından dolayı indikatorlarla bunu bilmək mümkündür. Banklar məsələsi diqqət mərkəzindədir. İlk öncə mən istəyərdim ki, verilmiş qərarla bağlı, exchange-lərlə bağlı, verilmiş qərarla bağlı sizin fikirlərinizi öyrənək. Exchange-lər, valyuta mübadilə məntiqələri bağlanıldı və bu da elə işsizlikdən danışırdıq. 6000 nəfərin işsiz qalmasına səbəb oldu deyə bu barədə yazırlar və fikirlərini bildirirlər. Sizin fikirləriniz? Tamamilə yanlış bir qərardır. Mərkəzi bank ardına yanlış qərarlar qəbul etdi və xaotik durumu daha da ajotajı daha da artırdı deyin. Valyuta bazarında və maliyyə bazarında belə bir vəziyyət yarandı. Əslində həmin valyuta dəyişmə məntəqələri bankların bir şöbəsi kimi fəaliyyət göstərdi. Yəni onlar hər kefi istəyən, hər ürəyi istəyən gedib valyuta dəyişmə məntəqəsi aça bilməzdi. Bunun bəlli kriteriyaları var idi, bunun bəlli düzənləməsi var idi və bankların tərkibində fəaliyyət göstərirdilər. Yəni məntiq nədən ibarətdir ki, bankların əsas binası, filial binaları dollar sata bilər, valyuta sata bilər, amma onların çətiri altında fəaliyyət göstərən valyuta dəyişmə məntəqələri dollar sata bilməz. Yəni bunun məntiqi yoxdur. Bunun yeganə məntiqi ondan ibarət idi ki, dollara olan güya ajotajı aşağı salacaqlar, tələbatı azaldacaqlar. Amma bu əks effekt verdi və verməkdə də davam edəcək. Qara bazar yaranıb artıq və qara bazarda rəsmi məzənnə ilə qara bazar məzənnəsi arasında artıq 10-15%-lik fərq var. Və bu qara bazarın yaranması ehtimalı və böyüməsi ehtimalı daha da genişlənəcək. Amma qara bazara qarşı, yəni müdaxilə var qara bazarın. Yəni həbs edirlər orada olan insanları da. Bu Kamran bəy, dünyanın heç bir ölkəsində, dünyanın heç bir sistemində pulun və ideyanın qabağını almaq mümkün deyil. Nə zopayla, nə silahla, nə polis gücü ilə. Pul və ideya həmişə özünə yol tapır. Azərbaycanda əgər pul qazanmaq istəyən və bu situasiyadan istifadə edilib normal şəkildə pul qazanmaq istəyən insanlar varsa, bunlar yaranacaq və bu qara bazar mütləq fəaliyyət göstərəcək. Sovetlərdən güclü deyilik ən azından. Sovetlər belə bu qara bazarın qarşısını ala bilməmişdi. Mənim uşaqlıq illərim o Sovet dövrünə düşüb. Biz əynimizin paltarını da alverçilərdən alırdıq. Valyuta lazım olanda da qara bazardan alırdıq. Hətta xarici ərzaq məhsulları lazım olanda da bilinirdi ki, Yasamalda bunu kim satır? Kubinkada bunu kim satır? Yəni bu bilinirdi. Yəni Sovetlər bunu qarşısına ala bilmədisə, Azərbaycanda da bunun qarşısını almaq mümkün olmayacaq. Qara bazarda yaranacaq və qara bazarda valyutanın məzənnəsi rəsmi məzənnənin arasında ciddi fərq yaranacaq. Bu da iqtisadiyyat üçün çox böyük təhlükədir. Gələcəkdə ikili maliyyə sisteminin yaranmasına səbəb olacaq və maliyyə sistemində təlatümləri getdikcə də artıracaq. Mən tam əminəm ki, bir neçə həftədən sonra, bəlkə də bir neçə gündən sonra bu qərar da ləğv olunacaq və yenidən valyuta dəyişmə məntəqələri işləməyə başlayacaq. O şərtlə ki, Mərkəzi Bank və hökumət valyuta olan tələbatın səbəbini anlasınlar. Hələ ki, bunun səbəbini anlamırlar. Hamı elə bilir ki, kimin əlində 5 manat var, onu dollara çevirmək istəyir. Bu belə deyil. Təbii ki, bunun da etkisi var. Çünki insanlarda bir psixoloji durum var ki, manata güvən tamamilə sıfırlanıb. Amma iş adamları var. Ölkə idxaldan ciddi şəkildə asılıdır. Ölkədə biz corab belə istehsal edə bilmirik. Diş pastasından tutmuş uşaq yeməyinə qədər, dərmandan tutmuş elektrotexnikaya qədər hər şey xaricdən gətirilir. Və bu xaricdən gətirilən məhsulların pulunu valyuta ilə ödəməlidir iş adamları. Onlar nə etməlidirlər?
Kim onlara nisiyə mal verəcək? Kim onlara manatla mal verəcək? Yəni mümkün də deyil və Azərbaycanın istehsalı da yoxdur ki, neftdən başqa nəsə aparasan, satasan xaricdə, onun əvəzinə həmin dolların və həmin valyutanın əvəzinə başqa bir məhsul alıb gətirəsən. Sovetlər 90-cı illərdə Sovetlər dağılanda bundan yaxşı idi vəziyyət o anlamda. Çünki Sovetdən qalma Zenit fotoaparatları var idi, Sovetdən qalma drill var idi, texnika var idi və yaxud da mis var idi, alüminium var idi. İnsanlar İrana, Turana daşıyırdılar, onun əvəzinə valyuta qazanırdılar. Ölkəyə baxış gətirirdilər, nə bilim, pal-paltar gətirirdilər. Yəni o vəziyyət 90-cı illərdəki vəziyyət bundan o anlamda daha yaxşı idi. Yəni ölkədən nəsə aparıb satıb əvəzinə mal gətirmək mümkün idi. İndi ölkədə heç nə istehsal olunmur. Hər şeyimiz demək olar ki 90%, bir çox sahələrdə 100%-ə yaxındır. Hazır geyimdən tutmuş uşaq yeməklərinə qədər, elektrotexnikaya qədər, avadanlıqlara qədər 100%-dir. Dərmana 100%-ə yaxındır. Ərzaqda təqribən 70%-dir. Yəni bizim ciddi asıllığımız var. Bu iş adamlarına valyuta lazımdır ki, xaricdən mal gətirsin. O valyutanı necə əldə etsinlər? Yəni bu qara bazar vasitəsilə əldə olunacaq və valyuta ölkədən çıxarılacaq. Yəni bunun qarşısını inzibati yollarla almaq mümkün deyil. Və bunun qarşısı bu inzibati müdaxilələr olduqca insanlarda psixoloji durum daha da kəskinləşir və şayiələr artır və hamıda belə bir gözlənti var ki, ya bugün ya sabah yenidən manatın məzənnəsi düşəcək. Çox təəssüf ki, bunun da ehtimalı çox böyükdür. Ehtimalı böyükdür deyirsiniz, bu mövzuya bir qədər sonra toxunarıq. Amma mən istəyirdim valyuta mübadilə məntiqlərinin bağlanması və sonrakı addımlar barəsində də sizin fikirlərinizi öyrənim. Valyuta mübadilə məntiqləri bağlandıqdan sonra valyuta mübadiləsi bəzi banklara, bir neçə banka verildi və onların hətta bəzilərində almaq və dəyişmək, satmaq mümkündür. Bəzilərində isə ancaq almaq mümkündür, satmağa icazə verilmir. Bu addımlar nə yaparır və bu da bir çox həmin o alıb satqı olan bankların qarşısında uzun növbələrin yaranmasına səbəb olur. Bu son neft fondunun 200 milyonluq, 200 milyon dollarlıq bazara müdaxiləsi oldu. Bunun da çox təbii səbəbləri var. Azərbaycan neft fondu Azərbaycan büdcəsinə bu il ərzində 6 milyarddan biraz yuxarı manat şəklində pul ödəməlidir. Və ilkin tranş kimi əlində olan valyutanın bir hissəsini öz payına düşən hissəni manatla 200 milyon dolları xırdalayaraq, obrazı desək, büdcəyə ötürdü. Və bunu ötürmək yolu da banklar vasitəsilədir. Və burada təəssüf doğurucu hal bundan ibarət oldu ki, bir neçə bank favorit seçildi. Beynəlxalq Bank, Paşa Bank və Azərtürk Bank. Bunlar favorit banklar seçildi. 200 milyonluq hissənin böyük hissəsi bu 3 banka verildi. Qalan digər 20-yə yaxın banka çox cüzi miqdarda, bəzilərinə hətta 1 milyon, 1 milyon yarım dollar civarında pul çatdı. Bu da təbii ki, o bankların öz ehtiyaclarını belə ödəmir. Burada problem həm də ondan ibarətdir ki, bizim bankların özlərinin də xarici partnyorları qarşısında valyuta ilə öhdəlikləri var. İllərdir kredit alıblar valyuta ilə. İndi onların ya faizlərini, ya özlərini qaytarmaq məcburiyyətindədirlər. Yəni bankların özü də valyutaya ehtiyacı var və aldıqları valyutanı heç insanlara çatdıra bilmirlər. Öz ehtiyaclarını ödəməyə xərcləməyə çalışırlar. Çünki rəsmi kursla alıblar, rəsmi məzənnəyini alıblar. Bir indiki rəsmi məzənnə 1 manat 55.7 qəpikdir. Yəni rəsmi məzənnə. Bu məzənnə ilə alıblar. Təbii ki, bu məzənnə ilə də heç yerdə dollar yoxdur bu dəqiqə. Və bu qara bazarın bir daha təkrarlayıram artmasına səbəb olacaq. Digər bankların isə müflisləşməsinə səbəb olacaq. Əgər bu tendensiya davamlı olacaqsa, favorit banklar olacaqsa, hər hansı bir siyasi məsələlərə görə, siyasi əlaqələrə görə banklar seçiləcəksə, tapşırıqla seçiləcəksə, digər banklara yazıq olacaq. Onsuz da bankların vəziyyəti çox ağırdır və yaxın gələcəkdə biz artıq bank sektorunda ciddi təlatümləri görəcəyik. Bir neçə bankların bağlanması və birləşdirilməsi tərkizləşməsi prosesi olacaq. Belə bir söhbətlər də var ki, kreditlər, bəzi banklar kreditləri keçmiş məzənni ilə qəbul etməyə başlayıblar və bu hətta rəsmi şəkildə təsdiqlənəcək. Bu insanları bir növ sakitləşdirmək üçün atılan addımdır, yoxsa həqiqətən də bunun imkanları var? Əslində, ikinci devalvasiyaya qədər artıq kreditlərdə böyük problem yaşanırdı. Yanvar ayının birinə Azərbaycanda kredit borcu olan, yəni geri dönüşü problemli olan, toksik olan kreditlərin həcmi 9 milyon manat idi. Noyabr ayının birinə, yəni ikinci devalvasiyadan bir ay öncə belə kreditlərin həcmi 1,6 milyarda qalxdı. Yəni az qala 2 dəfə artdı. Bu o deməkdir ki, 1,05 məzənnəsi ilə belə insanlar krediti qaytara bilmirlər. Artıq bunu geri dönüşü, geri qaytarmağı mümkün deyil insanların bu kreditin bu həcmdə, yəni bu kursla. Ona görə də hətta banklar belə bir qərar versə belə, bir anlıq təsəvvür eləyək ki, verdi. Və bankların öhdəliklərini kim qarşılayacaq? Bankların öhdəlikləri ya büdcə tərəfindən, ya neft fondu tərəfindən, ya dövlət tərəfindən qarşılanmalıdır bir növü. Amma bunun qarşılanma mexanizmi yoxdur.
Qarşı bankların düşdükləri ziyanı kimlər tərəfindən və hansı mənbələr hesabına qarşılanacaq, bu bilinmir. Qazaxıstanda bu bilindi. Qazaxıstanda belə bir qərar verilərkən dövlət büdcəsi və onların neft fondu hesabına müəyyən birgə komissiya quruldu və bankların problemlərinin həlli üçün birgə fəaliyyət planı təsdiqləndi. Azərbaycanda belə bir şey yoxdur. Ona görə də əgər hər hansı bir bank öz özlüyündə belə bir qərar versə, bu bilirsiniz nəyə bənzəyəcək? Bu elə bilir ki, çox el dilində desək, obrazlı desək, belə bir şeyə bənzəyəcək ki, onsuz da krediti qaytarmırsınız, heç olmasa bu məzənnə ilə qaytarın, nə verərsiniz, verərsiniz, min bərəkən. Yəni, bu artıq gəlib o həddə çatıb. Yəni, vəziyyət o həddə çatıb ki, banklar heç olmasa 1.05 ilə öz kreditlərini geri qaytarmağa razı ola bilərlər. Amma bu onu demək deyil ki, insanlar 1.05 ilə kredit qaytarmağa qadir olacaqlar. İnsanlar iş yerlərini, gəlirlərini itirirlərsə, o insan üçün manatın məzənnəsinin 1.05 və yaxud da 1.55 olmasının artıq heç bir əhəmiyyəti yoxdur. Onsuz da qaytara bilmir. Fərqi nədir, məzənnə nədir? Yəni burada problemin kökündə tək məzənnə durmur. Təbii ki, məzənnə ciddi təsir göstərir. Problemin kökündə insanların müflisləşməsi, iş yerlərinin itirilməsi və gəlirlərinin azalmasıdır. Onların krediti geri qaytarma qabiliyyətlərinin zəifləməsidir. Azərbaycanda 2 milyon 360 minə yaxın borcu olan insan var banklara və insanlar da kütləvi şəkildə ixtisarlar gedir, iş yerlərini və gəlirlərini itirirlər. Necə qaytaracaqlar o krediti? Fərqi nədir, məzənnə nədir? Yəni artıq o həddə çatıb ki, məsələ, məzənnənin burada ikinci plana keçməsi ehtimalı var. Əslində birinci planda əhalinin maliyyə resurslarını geri qaytarma qabiliyyətinin zəifləməsi və gəlirlərinin azalmasıdır. Əsas problem budur. Dövlət neft fondu banklara bir qədər pul ayırır ki, valyuta ayırır ki, yəni onlar bu vəziyyətdən çıxsınlar. Hər səhv etmirəmsə rəsmi məlumatlar verirlər ki, bir neçə banka bu günlərim səhv etmirəmsə 35 milyon pul ayrılıb. Bu nə üçündür? Pul ayrılmır. Yo, pul ayrılmır. Pul məzənnə rəsmi məzənnə ilə satılır. Rəsmi məzənnə ilə satılır və əldə olunmuş manat büdcəyə transfer olunur. Ola bilər ki, dövlət büdcəsi qarşısında olan öhdəlikləri gələn ayların hesabına neft fondu indi bağlamaq istəyir. Ajotajı görür və bu əslində doğru qərardır. Sadəcə neft fondunun imkanları məhduddur. Azərbaycanda ən yaxşı halda, ən optimal hesablamalara görə bir ay ərzində ölkədən 1 milyarddan biraz yuxarı pul çıxır. Dollarla. Bayaq qeyd etdiyim kimi, bu həm ərzaq və qeyri-ərzaq məhsullarının alınıb ölkəyə gətirilməsinə, həm kapital axını var, ölkədə güvənsizlikdir və insanlar əlində olan kapitalı xaricə yatırmaq istəyirlər. Məsələn, Türkiyədə daşınmaz əmlak bazarında son aylarda ilk beşliyə daxil olan ölkə Azərbaycan oldu. Azərbaycan əhalisi ilk beşlikdədir bu dəqiqə. Daşınmaz əmlak almaq istəyirlər Türkiyədən ki, öz pullarını qorusunlar. Üçüncü yol onlayn ödənişlərdir, başqa ödənişlərdir, yəni bank üzərindən olunan ödənişlərdir. Yəni ölkədən dollar çıxır və bu çıxmaqda da davam edəcək. Nə Mərkəzi Bankın, nə neft fondunun indi bu ajotajı tamamilə aşağı salmaq iqtidarı yoxdur təəssüf. Amma hökumət çalışır ki, o pullar çıxmasın, çünki bu ölkənin vəziyyətinin yaxşı olmamasına gətirib çıxara bilər. Çıxmaması üçün hər hansı bir doğru addım atmaq mümkündür. Yəni bu gün çıxmasın deyirsə biz dişimizi yumamalıyıq. Uşaqlarımıza yemək almamalıyıq, evimizə televizor almamalıyıq. Yəni, amma külli miqdarda da çıxardanlar var, yəni bu bilirsiniz. O artıq dövlət təhlükəsizlik orqanlarının işidir. Əgər belə bir qruplar, belə bir insanlar varsa, onlarla məşğul olsun, birə-bir məşğul olsun. Bu, yəni, bu anlama gəlməməlidir ki, qulaqları kəsib sonra sayasan. İnsan gərək bir bilə ki, kim burada cinayət eləyir, kim burada normal bizneslə məşğuldur. Geçsinlər kim ki, burada cinayət işində tərkibi var, onlarla məşğul olsunlar. Yəni, bütövlüklə qadağa eləmək əslində ajotajı daha da artıracaq və qeyri-legal pul köçürmələri artacaq. Bir daha təkrar edirəm, dünyada paranın qarşısını kəsən sistem yoxdur. Mümkün də deyil. Yəni, ona görə də bu qeyri-legal ödənişlərə keçəcək. Bu sosial aksiyalar olan günlərdə mediada belə bir xəbər də tirajlandı ki, Milli Məclisdə, Parlamentdə bu məsələyə baxılacaq və ola bilsin ki, manat yenidən əvvəlki məzənnəsinə qayıtsın. Bu, yəni süni formada bunu saxlayırdılar. Ola bilsin, təklif olunsun ki, yenidən bunu süni formada saxlasınlar. Bir manat 1 dollar, 1 manat, 5 qəpik səviyyəsini nəzərdə tuturam. Dövlətin buna hazırda imkanı varmı? Xeyr, imkanı yoxdur. Nağıldan başqa bir şey deyil, açığı. Və əmrlə olsaydı hər şey, onda elə 1 dolları 50 qəpik eləyərdik.
Yəni Milli Məclis yığışardı, bir qərar verərdi ki, bugündən dollar 50 qəpikdir. Yəni, 50 qəpik olacaqmı dollar? Bu əmrlə olmur, qərarla olmur, qanunla olmur. Burada iqtisadi qaydalar işləyir. Amma neçə illərdir zaten manatı rahat buraxmırdılar, sərbəst buraxmırdılar. O vaxt dollar çox gəlirdi ölkəyə. Orada mümkün idi. Dollar çox gəlirdi. Siz təsəvvür eləyin ki, Azərbaycanın xarici ticarət dövriyyəsi həmişə müsbət saldo ilə olub. Yəni hər il bizə aldığımız məhsullardan, satdığımız məhsulun çıxanda yerdə müsbət saldo ilə 7 milyard, 8 milyard, bəzi illər olub ki, 11 milyard ölkədə pul qalıb. Yəni artıqlaması ilə qalıb. Ona görə manat güclənirdi, hökumət də tənbəlləşirdi. Heç nə etmək istəmirdi. İndi ölkəyə gələn pulun miqdarı, aylıq miqdarı 350 milyon dollar civarındadır. 350 milyon dollar ölkəyə pul gəlir. İndiki neft qiymətləri ilə bu gün artıq 29-a da düşdü neft. 29 dollar 50 sent oldu. Yəni ölkəyə gələn neft pulları cəmi 300 milyon dollar civarındadır. Aylıq ölkənin ehtiyacı isə 1 milyard dollar civarındadır. Yəni ölkədən 1 milyard dollar çıxmalıdır ki, ölkəyə nəsə gətirilsin və satılsın. Yəni bunun qarşısını almaq bu inzibati üsullarla mümkün deyil. Nə qədər çox inzibati müdaxilə edəcəklərsə, manatın məzənnəsi bir o qədər çox yüksək olacaq. Nə qədər bunu iqtisadi rıçaqlarla, iqtisadi addımlarla həll etməyə çalışacaqlarsa, daha yumşaq keçid olacaq. Manatın getdikcə dəyərdən düşməsi qaçınılmazdır. Bu an məsələsidir, ay məsələsidir, həftə məsələsidir. Yenə devalvasiya olacaq. Amma bu süni valyuta mübadilə məntəqələri və banklarda bankların nəzarətinə verilməsindən sonra əvvəlki ajiotaj yoxdur. Belə deyək, biz görürdük ki, manat getdikcə daha da düşür. Çünki 1 manat 80, 1 dollar 1 manat 80 qəpiyə qədər dəyişdirilirdi. Yəni bu belə söhbətlər vardı və yaxın günlərdə 2 manata qədər olacağı deyilirdi. Amma indi bir qədər səngib bu söhbətlər. Yox, bu səngimiyib. Bu xalça altına gedib, yer altına gedib. Yəni əvvəllər bunu valyuta dəyişmə məntəqələri eləyirdilərsə, indi qara bazar edir. Və Qarabazarda artıq internet üzərindən satışlar da olub, WhatsApp qrupları da yaranıb. Yəni, hətta. Bəli, insanlar artıq, bu bilirsiniz, biznesdir. Bunu biznesin qarşısını almaq bir daha təkrarlayıram. Mümkün deyil. İnsan mənə dollar lazımdırsa, mən bu dolları tapmaq istəyirəm. Bəlkə o evladımın təhsil haqqını ödəməliyəm. Bəlkə anamın əməliyyat xərcini ödəməliyəm. Azərbaycanda səhiyyənin vəziyyəti, təhsilin vəziyyəti hamıya məlumdur. Mən nə etməliyəm? Mən gedib bu valyutanı harada olsa tapmalıyam ki, mənim qohumumun, məsələn, heç olmasa əməliyyat xərcini ödəyim. Hardan tapmalıyam? Gedirəm banka, tapa bilmirəm. Burada artıq dost, qohum, tanış sxemləri işə düşməyə başlayır. Kimin kimdənsə tanışlığı varsa, bir-birinə indi maşallah internet üzərindən onlarla iletişim vasitəsi var. Sosial şəbəkələrdən tutmuş birbaşa iletişimlərə qədər. Yəni bu vasitələrlə bir-birlərini tapırlar. Sifariş verirlər, evinə qədər dollar gəlir, manatını aparır. Yəni, bu mümkünsüzdür bunun qarşısını almaq. Ajotaj vizual olaraq görünmür, amma yer altına keçir. Və bu daha təhlükəlidir. Vizual olaraq görünəndə heç olmasa buna qarşılayıcı tədbirlər görmək mümkündür. Bu yer altına keçdikdə isə rəsmi məzənnə ilə qeyri-rəsmi məzənnəsi arasında fərq artacaq və bizim Özbəkistan modelinə oxşar bir model gözləyəcək. Bugün Özbəkistanda rəsmi məzənnə ilə real bazar məzənnəsinin arasında 2 dəfədən çox fərq var. 1500 sum 1 dollardır rəsmi məzənnəyə görə, qeyri-rəsmi məzənnəyə görə 3000-dən yuxarıdır sumun. 3000 sum 1 dollardır. Ümumiyyətlə, banklar niyə dollar satmağa, belə deyək də, maraqlı deyirlər? Belə çıxır ki, bankların özü də ehtiyat edirlər. Banklarda dollar olsun ki, satsınlar da. Amma insanlar, misal üçün, aparır, verir. Yəni dəyişirlər, satırlar dollarlarını, amma ala bilmirlər. Almaq istəyən ala bilmir. Yəni o dollarlar hara gedir? Birincisi, satan çox azdır. İnsanlar hamı gözləyir. Ancaq son ehtiyacı olan insanlar gündəlik manata olan tələbatını ödəmək üçün 100 dollar, 200 dollar xırdalaya bilər. Bu çox az rəqəmlərdir. İkincisi, bayaq da qeyd etdim. Bankların özlərinin dollar öhdəlikləri var. Xarici partnyorları qarşısında. Onları ödəmək məcburiyyətindədirlər və artıq yeni il başlayıb və yeni qrafiklərə üzrə həm faizləri, həm aldıqları ana krediti ödəməlidirlər banklar. Ödəməsələr, bu müştərik bank anlayışı kimi deyil. Bu beynəlxalq məhkəmələr var. Banklar daha çox ziyana düşə biləcəklər. Bankların arasında duran vasitəçilər var. Çoxu da Türk banklarıdır. Türk bankları ilə əlaqələr pozulacaq. Yəni bunları banklar bilir. Və bankrot olmamaq üçün, heç olmasa öhdəliklərin bir qismini dollar vasitəsilə həyata keçirməyə çalışır. O yığılan valyuta o qədər azdır ki, hətta öz ehtiyaclarını belə ödəmir, ona görə satmırlar. Mən də bank müdürü olsaydım və belə bir vəziyyətdə düşsəydim, mən də satmazdım. Çünki mənim özümün borcum varsa, əlimdə olan valyutanı niyə mən rəsmi məzənnə ilə satmalıyam? Mən çalışaram, öz borclarımı ödəyim. Və hətta
bank müdürü təsəvvür eləyin ki, əgər o bilsə ki, qara bazarda 1.75-ə dollar satılır, bunun da seyfində dollar var, o niyə rəsmi məzənnə ilə satmalıdır ki? Niyə? Söhbətimiz əsnasında 2-3 dəfə təkrarladınız ki, manatın getdikcə aşağı düşməsi ehtimalı daha böyükdür. Bəli. Nə vaxta gözlənilir? Nə ilə əsaslı olacaq? Əsasən neftin qiymətlərinə təbii ki, bağlı olacaq yenidən. Çünki Azərbaycan qiymət düşməyə davam edəcək. Bəli, neftin qiymətlərinin düşməsi Azərbaycan manatına baskıları dəfələrlə artırır. Və üstəgəl ətraf ölkələrdə, neft resursları olan ölkələrdə devalvasiya sürətini artırır. Məsələn, bu gün artıq Rusiyada bir avro 87 rublə bərabər olub. 1 dollar isə 76 rublə bərabər olub, halbuki bir neçə gün öncə bundan 4-5 rubl aşağı idi qiymətlər. Yəni, kəskin şəkildə orada təngədə, Qazaxıstanın təngəsində proses davam edir, artıq hər gün 1-2% bahalaşma gedir. Amma orada problem odur ki, yəni onların üstünlüyü odur ki, hətta biz onlarda da geri qalmışıq, onların üstünlüyü odur ki, orada bazar mexanizmləri fəaliyyət göstərir, institutlaşıb. Birjalar fəaliyyət göstərir, xaricdən valyuta qazanan onlarla şirkətləri var, yüzlərlə şirkətləri var. Bizdə bu imkanlar yoxdur. Xaricdə pul qazanan şirkətimiz, 2 dənə şirkətimiz var, BP və Sokar və salam başqa heç nəyimiz yoxdur. İnstitusional olaraq nə birjamız fəaliyyət göstərir, nə valyuta birjamız var, nə qiymətli kağızlar birjamız var, nə normal biznes mühitimiz var. Yəni bunlar olmadığına görə onlarda olan vəziyyət bizdə daha kəskin şəkildə olur. Və yaxın zamanlarda neftin qiymətinin hətta 20 dollara düşməsi ehtimalının çox yüksək olduğunu nəzərə alaraq, təbii ki, bu uzun müddət bu səviyyələrdə qalmaz, amma düşmə ehtimalı çox böyükdür. Ən azı ilin birinci yarısında, ilk 6 ayında çox aşağı qiymətlərin olması gözləniləndir. Və bu belə olduğu halda Azərbaycan məcbur olacaq yenidən manatın məzənnəsini rəsmi olaraq qaldırsın və qara bazardan canını qurtarsın. Qara bazar nə qədər çox artacaqsa, iqtisadiyyat 2 qat ziyan görəcək. Və 2 manatı keçmə ehtimalı yaxın həftələrdə, aylarda çox yüksəkdir. Təşəkkürümü edirəm Natiq bəy, gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız iqtisadçı ekspert Natiq Cəfərli idi, aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlər edək.